İnsan geri çönüb baxdıqda bu illər necə də tez getdi deyə düşünür. Əslində zaman həmin zamandır, vaxt həmin vaxtdır. Sadəcə uşaq vaxtı gün bizim üçün uzun olardı və vaxt sanki gec bitərdi və gec gün batardı. Amma indi hardan çıxıb, hardan batdığının bəzən biz işlərimizin çoxluğundan və bir çox yerə ilgi, qayğı göstərmək üçün bölündüyümüz üçün məcazi mənada vaxt bizim üçün daha qısa görünür, zaman bizim üçün gün daha qısa görünür və sanki sürətlə ötürmüş, keçirmiş kimi bəzən sanki gün insana yetmir, zaman, vaxt insana çatmır deyə düşünürük. Rəbbimizə sonsuz həmdlər, sənalar olsun ki, elə biz uşaqlıq illərindən, o uşaqlıq dövründən dinimizə inanımız, imanımız olub və artıq ömrümüzün o rəmzi mənada, irfanda kamillik rəmzi olan 40 yaşımıza gəlib çatmışıq və həmd olsun ki, Allah bu keçən ömürdə ona ibadət etməyi, dilimizdə onu zikr etməyi, döyünən qəlbimizdə Allahı daima yer ayırmağımız və əlimiz duada olaraq ona əl açıb dua etməyi bizə nəsib edib. Allah sona qədər bu mənəvi ab-havada yaşamağı bizlərə nəsib etsin və bizlər bu yolda sabit qədəmlərdən etsin.